əzizlər bu günkü dərsimizdə Yusiflə birlikdə saitlərin dəyərlilə məşq olacağıq. Sözlər seçəy və Yusif bizə o sözlərdəki saitləri təhlil etsin. 1-ci sözümüz olsun saat sözüm. Saat sözündəki saitlərin altından xətcək. Bəli, e, burada saatda Aha, a də və yenə a də. Aha. A saitini təhlil et. Necədir dilin? Ə, a, dilin üfüqi vəziyyətinə görə qalındır. Doğrudur. Dilin şaquli vəziyyətinə görə açıqdır. Doğrudur. Dodaqların vəziyyətinə görə isə dodaqlanmayandır. Doğrudur. Növbəti sözümüz olsun, bir dəqiqə. Aa, aha. Fırça sözü olsun. E, fırçada ı ilə a saitdir. Doğrudur. ı saitini təhlil eləm. ı, ı-nın sonra isə a-nı. Bəli. ı dilin fıqı vəziyyətinə görə qalındır. Qalındır. Dilin şaqulü vəziyyətinə görə isə açıq qalalı səhv eləmişsiniz. Qavalıdır, doğrudur. Dilin Do dodaqların vəziyyətinə görə isə dodaqlanmayandır. Dodaqlanmayan. Asayət. Eee a, e, a qal, üf, dilin üfüq vəziyyətinə görə qalındır. Aha. Dilin çağılı vəziyyətinə görə e, açıqdır. Doğrudur. Dilin do dodaqların vəziyyətinə görə isə dodaqlanmayandır. Doğrudur. Aferin, bunlar düzdür. Sonra növbəti sözümüz bir dəqiqə e, rəngi seçim başlayaq. Növbəti sözümüz olsun olsun dərslik. sən xətcə saitlərinin altında dərslikdə ə, aha ay aynan ii saitdir. Doğrudur, ən asitdir. A dilin üfüqi vəziyyətinə görə ə, ə, incədir. Hə. Dilin şağuly vəziyyətinə görə isə ə, açıqdır. Dodaqlanma. Dodaqların vəziyyətinə görə isə dodaqlanmayandır. Doğrudur. İ, İ isə dilin üstü vəziyyətinə görə incədir. Doğrudur. Şa dilin şaqqülü vəziyyətinə görə isə ıı, qapalıdır. Doğrudur. Dodaqların vəziyyətinə görə isə dodaqlanmayandır. Doğrudur. Mhm növbəti sözü seçirik. Deməli, sözümüz olsun cümlə. Xətcək. Cümlə sözündə ünlən ə sait. Aha. Üsaiti necədir? Üsaiti dilin fıqı vəziyyətinə görə ə, incədir. Dilin şavqülü vəziyyətinə görə isə e, qapalıdır. Doğrudur. E, dodaqların vəziyyətinə görə isə dodaqlanandır. Dodaqlanandır, doğrudur. Ə necədir? Ə dilin üfüqi vəziyyətinə görə incədir. Ə incədir, bəli. Dilin şavqülü vəziyyətinə görə isə e, açıqdır. Aferin. Dodaqlarım vəziyyətinə görə isə e, dodaqlanmayandır. Dodaqlanmayandır. Doğrudur. Növbətli sözümüz olsun. Əlifba. tamam həcə. Əlifba sözündə ə i a saitdir. Aha, doğrudur. Ə necə saitdir? Bayaq demişdik. Amma bəli. A dilin üsfü güzəliyinə görə incədir. Doğrudur. Dilin şağbülü vəziyyətinə görə isə ə, açıqdır. Bəs dodaqların vəziyyətinə görə? Bəli, dodaqların vəziyyətinə görə isə dodaqlanmayandır. Doğrudur. İ. Bəli, i. Dilin ifiqi vəziyyətinə görə incədir. Doğrudur. Dilin şaqlı vəziyyətinə görə isə qapalıdır. Dodaqlarım vəziyyətinə görə isə dodaqlanmayandır. Doğrudur. A. E, A. A əsürü dilimin üsüğü vəziyyətinə görə e, qalındır. E, Şədilinin şavqulu vəziyyətinə görə isə e, açıqdır. Dodaqların vəziyyətinə görəm. Dodaqlarım vəziyyətinə görə isə e, dodaqlanmıram. Bəli, dodaqlanır. Doğrudur. Sonra Sonrakı sözümüz baxım, kitabdən söz seçək. Bəxtiyar sözü olsun. Bəxtiyar altına xətək. Bəli, bəxtiyar sözündə ə, i, i və a səhsayətdir. Doğrudur. Yaxşı, görək ə. Ə tez-tez birəsə. A dilin üfüqi vəziyyətinə görə incədir. A dilin şalqulu vəziyyətinə görə ə, açıqdır. Dodaqların vəziyyətinə görə isə e, dodaqlanmayandır. Aha, i. İ, i dilin üfüqi vəziyyətinə görə incədir. Dilin şaquli vəziyyətinə görə i qapalıdır. Dodaqların vəziyyətinə görə isə iyi dodaqlanmır. Doğrudur. Sonra növbəti sözümüz olsun. Görünüt. Təkrarlanan hərfləri etməsan buyur altından xətcə e, burda saitlərimiz ödür hı hı ödür aha ö ölüdür ö ö dilin üfüqi vəziyyətinə görə ö, incədir bəli təsirsiz ö şaqili vəziyyət dilin şaqili vəziyyətinə görə açıqdır as, Vəziyyətinə Dodaqların görəm. vəziyyətinə görə isə dodaqlanandır. Aha, doğrudur. E, bəli, isə dilin üfüqi vəziyyətinə görə incədir. Dilin şaquli vəziyyətinə görə isə qapalıdır. Doğrudur. Dodaqların vəziyyətinə görə isə dodaqlanandır. Düzdür. Bir sözlə deyə yekunlaşdıraq videonu. Olsun PS sözü. Saytın altına xətçək. E, PS sözündə S e səhiti e səhiddir. Hə buyur. Ə, ev. Ə dilin üfüq vəziyyətinə görə e, incədir. Şağulun vəziyyətə görə açıqdır. Doğrudur. Dodaqların vəziyyətinə görə isə dodaqlanmayandır. Doğrudur, axfərən sənə. Əziz uşaqlar, bugünkü dərsiniz bu qədər, gələn dərslərə qədər. Sağ olun. Sağ olun.